hamiləmiz, daha doğrusu bir barmaq asışla gəlmişdi evdən gələndə və 4 saatdan artıq gözlədik ki, asış geçsin, doğuşumuzu idarə edək. Amma təsəvvür edin, artıq 4 saatdan da çoxdur. Pasiyent 11 idi gələndə bura, mən saat 12-də çatmışam da 12-yə qalmış falan. 5 saat ərzində demək olar ki, asış getmədi. Bir barmaq yarım zorla belə sancılar aktivləşsə də, biz buna deyirik quru sancı çəkirik də. Asış getmədi. Nəzərə alsaq ki, pasiyent 36 həftəlik hamiləlikdir. 2 həftə buna qabaq da bir riski olmuşdu ki, o risklə biz xəstəxanaya yatızdırdıq. 2 həftə qaldı, saxlaya bildik. İndi 36 həftədə artıq doğuş sancısı var, amma asış getmir. Belə olan hallarda nəzərə alsaq ki, belə quru sancıların çəkilməsi, həm biraz həftəsi az olan uşaq üçün, həm cift üçün çox böyük risk daşıyır. Belə olan hallarda, asış getmədiyi hallarda sancı fonunda ciftin vaxtından qabaq qopması və qanaxma kimi risklərimiz var. Sonra uşağın bətnin daxilində sancı fonunda ürəyin döyməsində bir problem yaşaya bilərik. Bu da təbii ki, tərəzin gözünə qoyruqda hansı biz üçün daha önəmlidir? Təbii ki, ananın və uşağın sağlam olması önəmlidir. Ona görə artıq saat 3-dür, yəni 5 saatdan çox gözləyirik toplamda. Bir olan hallarda biz neyinirik? Kesilti alma məcburiyyətində qalırıq. Biləsiniz ki, saat 11-də pasiyent gəlib, 12-yə qalmış mən çatmışam. Saat 3-dür, amma təəssüf ki, asışımız yoxdur. 40 saatımıza.